Zəfər Bayramı ilə bağlı tədbir keçirildi. Şəhid, qazi, veteran ailələrini göstərdiyiniz kiçik hürmətə görə bizi dəyərləndirdilər. Mən buna görə özlərinə təşəkkürümü bildirirəm. Yeni Azərbaycan Partiyasının Nərimanov rayon təşkilatının sədri Samir Vəliyev və dəyərləri keçən hər kəsə fürsətdən istifadə edərək Ali Baş Komandanımız Müzəffər Sərkərdəmiz İlham Əliyev və birinci xanımımız Azərbaycan qadınlarına örnək xanım Mehriban Əliyevaya özləri təşəkkürümü bildirirəm ki, onların yürütdüyü siyasətin nəticəsində bugün bizim xalqımız azad, qalib bir xalqın bütün dünyada alnı açıb dik gəzə bilir. Bu zəfər ismini, bu qürur ismini bizə yaşatdığına görə şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə şəfa, onların ailə üzvlərinə səbir diləyirəm. Onları dünyaya gətirən anaların əllərindən öpürəm. Onlar qəhrəman analardır, seçilmiş analardır ki, belə oğulları, belə igid cəsur oğulları dünyaya gətirdik. Hal-hazırda biz azad ölkədə, suveren bir ölkədə sülh içərisində yaşayan xalqını onların sayəsində rahat yaşayırıq. Çox sağ olun, güzel söhbət tərzinizin. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şəhid olsun. Təşəkkürlər, çox sağ olun. Elə prezident olan dünyaya səs salır. Hər bir o yerişi, duruşu, onun danışığı, jurnalistlərlə danışığı. Allah, mənim o qədər sözlər var. Vaxt azdır, mən başqa bir təsirət deyirəm. Bir istəyirəm, pardon. Yaponiyada Samir Ərim, belə 7 yılına qabaq olmuşam. Təsi. Yəni, ailəsi gözəl bir ailə. Burada qazilərimiz oturur. Hamımızın əlindən öpürəm. Əlindən öpürəm. Şəhid ailələri burada oturur. Hamımızın əlindən öpürəm. Siz bizim papağımızı başımıza qoydunuz. Namusumuzu başımıza qoydunuz. Siz bizim... Biz qabaqdan Avropa şurasında erməni görəndə qaçıb gizlənirdik ki, görün niyyətdə, utanırdıq. İndi acıqla mən erməni də deyirəm, əgə bura, o da gəl o iki alan uşaqlar kimi yanında durur, əlimi qoyuram səmiyyətinə, çiyinlə, nə var da yox, danışıram, o bizim yerlərdə nə var da yox. Buradan deyirəm, tezliklə gələk, narahat olun. Sağ olun, var olun, mən bağışlayın. Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin layihə qalibi, Respublika Şəhid Qəhrəmanlarının Qalibi Cəmiyyətinin sədri İlham Üçlü Qəliyev, Vətən Qəhrəmanımız Azad Arifoğlu Möhbətov və Sumqayıt şəhərində Vüsal Cəsarətoğlu Muradovun Vətən Yolunda Addımlarla filminin çəkilişini başlamışıq. 1996-cı il 24 yanvarda başlayan bu vaxt istiqamətində də düşmən tərəfindən 5 tankı susturub onları öz hərbistəsinə gətirmiş və qabaqda öz əskərlərinin qabaqda döyüşə atılmışdır. 27-si oktyabr 2020-ci ildə qəhrəmancasına Laçın Qumluqədən döyüşlərdə şəhadətinə qovuşmuşdur. Ali Başkomandanımızın Cənab İlham Heydərovlu Əliyevin göstərişi ilə vətən qəhrəmanı adına layiq görülmüş, Füzuli Qubaqlı Laçın Qumluqədən döyüşlər medalı ilə təltib edilmişdir. Adına Nərimanov rayonunda məktəb, küçə, yəni şəhidin adına ziyarətgah var əsasında. Mənim oğlum tank komandir oldu, sonra tank komandir oldu. Ona döyüşdə komandan verdilər, komandan verdilər. O ad belə yaşadı, ahirətində komandan kimi qaldı. Onun ilə az sürdü ki, doğma qaraqlarımızı separatçılardan, düşmənlərdən azad edilməz. Təəssüflər ki, o arzusuna çatmadı. Onu görə bilmədi, amma bugün onun ruhu görür. Bizim şəhidlərin ruhu görür ki, doğma Qarabağ torpağımız azad. 2020-də bu döyüşdə yaralandı ayağına. Heç bizim xəbərimiz olmadı. Sonundan bildik ki, yaralı qəlb hospitalar, hospitaldan qarşı gedib döyüşə. Ki, mən dostlarım orada. Döyüş vaxtı bir insan həmişə öz önünə gedirdi. Qabaqda gedir ki, siz evlisiniz, ailəlisiniz. Mən subay olursam da, mən
işin olmadan gözlemliyordu. Ama sizin aileniz gözlüyor, sizin de olur. Güneş Vakfası'nın denilenin, meselenin denilmesini, tankının ve başka koşullarını, bunlarını süslüyordu ve diyordu. Yani Mert'in zenginlerinin mahsire düştü 3 gün. Mahsireden salama çıktılar. O mahsirenin gördüler, çıktılar. Ve onun tankçısı yaralandı. Ve o tankçısının bizim kalasıyla tank yine düşmüştü. Ona bahane vardı. Hemen bahane öz tankçısını oradan öz kalasıyla. Yine işler çok oldu ki, çok yoldaşlarım oldu. Hemşer daha da uzunlara küme yediği, klas yediği ve çaktırdı. Müzeffer Ağabey Başkanlarımıza, Mehmet Cenab-ı teşekkür ederim ki bu garabeni bizim Azerbaycan halkına yaşattı. Mehmet Cenab-ı öz tek düştü, tek oldu idarede. Ve bizim müdahale nazeminde olan kişilerimizin emeği büyüdü. Ve zabitlerimizin emeği büyüdü. Kansı bizim zabitlerimiz dövüşe koyan. Ona göre de her günle her insanlar Allah'tan rahmet olarak benim ölenlere kalan gazilerimize can sağlığı arzular ki gazilerimiz bizim canlıdırlar. Ve o dövüşün iştirakçısılar ki onlara Allah'tan can sağlığı arzular ki bizim cemiyete doğuşsunlar. Müzeffer Ağabey Başkanımdanımız hemşe deyirdi ki Ata ve Esmet'in ben yerine yetirdim. Bu günleri ben çok sevindim ki Ata ve Esmet'ini yerine yetirdim. Doğma Karabağ'ı azad edildim. Ben o önderimiz deyip bu vakti gelecek, Laçımız, Kelbecerimiz, Ardanımız, Kubatımız, Zengilanımız azad olacak, davranacak. Ben hemen vesiyeti Büyük Müzeffer Ağabey Başkanımdanımız yerine yedim. Azad edilen uşaqlıqdan həmişə məni hiç incitmiyor. Mənim onun heç bir problemini bilmədim. Heç kim onun haqqında, yəni ki, ona görə şikayətə gəlmiyor üstümə. Azad haqqında da danışanda mən istəyirdim ki, elə, bütün şəhidlərimiz haqqında danışın. Mənə elə gəlir ki, hər biri haqqında danışanda o rüyalı deyir, hayır, bir mənim oğlum haqqında danışırsan. Onlar hamısı eyni idi. Yəni ki, onların amacı vətəni idi, torpağı idi. Torpaqlarımız alınmalı idi mütləq. Bu, yəni ki, danılmazdı. Dövlətimizin gözəl siyasəti ilə biz arzularımıza çatdıq. Uşaqlıqdan biz Qarabağ şikəstəsində qulaq asanda o bizim sanki yaralı yerimiz idi. Düzdür, qurbanlar verdi, müharibə qurbansız olunur. Amma ki, o xunta rəhbərləri ki, indi bulsun, antiterror əməliyyatımızda xunta rəhbərləri ki, indi hamısı həbs olunub. Bizim Ali Başkomandanımızın tarixdə olmayan bir nailiyyətidir. Hamımız da təxrik edirik bununla. Praktikaya keçəndə, şimdi Ali Hərbi Məktəbdə, mənə dedi ki, mamam, mən nə olur olsun Füzuliyə düşməliyəm Qarabağ zonasına. Dedim ki, Azad, sən nə təb istəyirsən, amma ürəyində həyəcanlanırdım. Amma biz çox vətənpərvər ailəyik əslində. Mən dedim, madem ki, mənim oğlum belə istəyir, mən ona heç nədə mani olmayacağım. Necə istəyir, çünki doğrudan da bizim bu şəhidlərimiz hamısı qeyrətli, namuslu uşaqlar idi, yəni ki, torpaq sevən, vətənini sevən. Azad təzə getmişdi Füzuliyə, avtomobil qəzasına düşdü. Mən sonra bildim. Sonra bildim, dedim ki, bəs Azad, bəs sən bilmirsən ki, mama öyrənib, biz, mən sənin mamanı fikirləşmədim. Deyim, yox, mama, səni fikirləşmədim. Mən bir də onu fikirləşdim ki, Qarabağa gəlim, ucuz ölümdən ölüm. Yəni ki, bunu istəmirəm. Mən Qarabağa ancaq şəhid olmağa gəlmişəm. Düzdür, oturdum yerə belə çox fikirləşdim, amma özünə heç nə demədim. Dedim ki, sonra 2016-cı ildə o 3-cü kursda oxuyurdu. Dedim ki, Azad aprel döyüşlərində, Altın Azar gəlir, Azad aprel döyüşlərində gedir. Pavonlarımızı versəyirlər, biz də gedərdik, mama. Hə, onda yenəmən, doğrudan bir söz var, gəlir şəhid kimi yaşayasan ki, şəhid olasan. 2017-ci ildə, avqust ayında bizim zabitlərimiz şəhid oldu. Yenə təzdən üçüncü dəfə o sözü dedi, dedi ki, kaş günə biz də şəhid olandıq. Yəni ki, böyle bir vətəni sevmək. Bütün uşaqlar, yəni ki, bütün biz şəhid, mən istəyir birdən haqsızlıq edəyəm. Çünki bunlar hamısı bizim qəhrəman balalarımızdır, bizim şəhidlərimiz. Muradov Eldəniz. Əhmədov Əskər. İndi isə fikirlərini bizə
hisslərlə bölüşmək üçün kürsüyə dəvət olunur. Azərbaycan Silahlı Qüvvələrinin baş leytenantı, 2-ci Qarabağ müharibəsinin şəhidi, Vətən müharibəsi qəhrəmanı Azad Ümbədovun atası, Nərman İbrahim Ağsaqqalı Şurasının sədri Arif Ümbədov. Buyurun, Ayşə. Çoxlanmışdır məhzələ rütbənə niyə qarabağ haqqında. Bu 44 günlük müharibədən əvvəlcə bizim apel döyüşümüz oldu. Apel döyüşündə biz Azrəldə, Cəbrəlin və Lələqədə çocuk məhcanı götürdük və biz tam döyüşə hazır döyük. Bu vaxt döyüşdəndir. 2000-ci ildə Bəhət Təhriz müəllimimiz dedi, o bizim zabitlərimizin döyüş hazırlığı için karşıda təhsil almışdılar. O dronları, bayraqdarları idarə etmək üçün. O bizim əlçilərimiz, hansı ki zabit müdürləri var, Vətən müharibəsi qəhrəmanı, onların əleyhinə qüvvəsinin ona qayıt komandası verilmişdi. Ama o vətəni sevdiyi üçün tam axırıncı toçka kimi vertolyotunu salmışdı. Onların müdərinə tutup, o günlər dağılsın. Belə döyüşçülərimiz bizim sayısaq çoxdur. Amma bir günlər biz xalqımıza, bizim bu qazilərimiz var, onlara bizim hansı ki şəhidlərimiz var, Allah onlara rəhmət eləsin, onların valideynlərinə səbir diləyək. Bunların gözləri aydın olsun ki, xalqımız sevinsin ki, 2008-ci ilə zəfər verilir. Yəni bizim Xocalı hadisəsi 93-də heç bir dünya tanımadı, heç bir ölkə tanımadı soyqırın məsələsi. 10 dənə dövlətdən başqa. Bunu da Leyləli ilə soyqırın tanıdırdı. Amma böyükü günü Azərbaycanı bütün dünya tanıyır. Biləsiniz. Bir də qalib dövlət üçün. Bizim 44 günlük müharibə bizi bütün dünya tanıdı ki, bu xalq bizədir. Ermənilər o vaxtı deyirdilər ki, eləməsindən biz gələk Bakıya. Həmişə deyirdilər ki, dənizdən dənizə. Yevlağa deyirdilər, orada işarə göstərdilər ki, Xankəndində işarə verdi, Sabahkət dövründə qalmışdı. İstəqnakət yazılmışdı. Xankəndi yox, biləsini. Cümlər sual verir, deyir ki, ona göstərdilər, onu göstərdilər, Azərbaycan bir də qalsa biz Bakıda olacaq, Yevlağda olacaq. Düz deyirdilər. Ben onların o dediklərin əmdarı bir vənnətlər farkındadır. Bu günləri bizim Xan kəndində 8-i... Hörmətli cənab sədir, hörmətli qonaqlar, icazə verin fürsətdən istifadə edib sizi Azərbaycan Respublikası Müdafiə Nazirliyinin rəhbər heyət adından salamlayım. Bugün mən Zümrüd xanım, Şəhid Ailələri Qadınlar Vərbi Qulluqçularının Şöbəsi rəhbəri kimi burada olmaqdan çox qürur duyuram. Doğrudan da Tamirlan mənim görüşə dəvət eləyəndə çox yorğunçuluqdur. Siz bilirsiniz ki, bizim tədbirlərimiz çoxdur, amma bu xoş bir yorğunçuluqdur. Çox özümə qürur bildim, çox fərəhləndim. Doğrudan ki, bugün sizin görüşünüzə Nərimanov rayonunun sakinləri ilə, Nərimanov rayonunun şəhid anaları ilə görüşürəm. Burada mənim qazi qardaşlarım iştirak edir. Çox şad oldu mənə. Əvvəla fürsətdən istifadə edib bildirmək istəyirəm ki, çox gözəl günlər yaşayırıq. Bayram ərəfəsindəyik. Bayaq doğrudan da bizim şəhid atamız, axsaqqalımız, hörmət elədiyimiz, axsaqqalımız da qeyd elədi. 8 noyabr Zəfər paradına Xankəndində hazırlaşırıq. Bundan bizim böyük uğurumuz, bundan bizim böyük qələbəmiz ola bilməz. Bəli, 44 günlük vətən savaşında şəhidlərimizin qanı hesabına, qazi qardaşlarımızın can sağlığı hesabına bu torpaqlarımız düşməndən azad oldu. Bundan böyük uğur ola bilməz. Bugün
müzəffər ordumuz, cənab Ali Başkomandanımız doğrudan da başçılığı ilə bu zəfər bayramını bir yerdə qeyd edirik. Mən burada bir daha öz təşəkkürümü qazi qardaşlarıma bildirirəm. Çox sağ olun, Allah sizi var eləsin, sizə can sağlığı arzulayıram. Bu qələbə sizin sayənizdədir. Üzümü tutub şəhid valideynlərlə, Aqsaqqal, sizlə dəfələrlə biz Fəxri Xiyabanda görüşürük. Çox sağ olun şəhid valideynləri. Sizin övladlarınızın qanı hesabına bu torpaqlar alındı. Baş əyirəm qarşınızda. Allah sizi var edəsin. Cənab Sadir, mənim adımdan rayon icra hakimiyyətinin başçısı Elgün müəllimə salamlarımızı yetirir. Biz onunla Fəxri Xiyabanda neçə dəfələrlə görüşmüşük. Mən gördüm ki, Elgün müəllim təzə gəlib rayona, biz onunla görüşməmişdik. Mən gördüm ki, doğrudan da o Nərmanov rayon icra hakimiyyətinin başçısı kimi öz şəhid ailələrində, öz şəhid valideynlərində necə diqqət və qayğıda saxlayır. Bunun üçün mən ona öz dərin təşəkkürümü bildirirəm, şəhid ailələri üzrə şöbə rəhbərliyi kimi və mənim adımdan ona salamımı yetirin və Zəfər bayramını təbrik edin. Diqqətinizə görə təşəkkür edirəm. Allah sizi var edin. Keçid alırıq. Təltiflərə təqdim olunması üçün səhnəyə dəvət olunur. Buyurun, Samir müəllim. Muradova Furaman, Milan Universitetinin təsisçisi və rəhbəri. Tənavova Aynur, Tibb Universitetinin müəllimi, Tibb Elmlər üzrə fəlsəfə doktoru. Yeni Azərbaycan Partiyası Nərmanov rayon təşkilatının könüllü fəaliyyətinə görə təqdim olunur Əbdulova Zəhra Əliqızı. Sonda Yeni Azərbaycan Partiyası Nərmanov rayon təşkilatının sədri, hüquq elmlər doktoru Professor Samir Vəliyevi dəvət edirik. Bir daha rayon təşkilatı adından hamıza öz minnətdarlığımı bildirirəm. Və qarşıdan gələn Zəfər bayramı münasibətilə hamıza təbrik edirəm. Mənə qədər sürüşləyən bizim natiqlər bu bayramın, bu uğurun, bu zəfərin mənası haqqında bizim belə deyim, tariximizdə əbədi yaşayacaq. Bu uğurun əldə olunmasının və hansı çətinliklərlə şəhidlərimizin qanı, bizim qazilərimizin qanı hesabının əldə olunması barəsində danışdılar. Hesab edirəm və düşünürəm ki, Azərbaycan xalqı bu zəfəri daim qeyd edəcək və bu əbədi olan bir bayram olacaqdır. Nə qədər Azərbaycan olacaqsa, nə qədər bu millət olacaqsa, bu zəfər bayramı hər zaman qeyd olunacaqdır. Və bizim xalqımız, bizim torpaqlarımızın hər hansı kiçik belə hissəsini belə, hər hansısa bir düşmənə verəsi deyil. Çünki bu vətəndir, çünki bu torpaqdır. O vətəndir, o torpaqdır ki, bizim şəhidlərimizin və bizim qazilərimizin qanı, canı hesabına əldə olunubdur. Mən bir daha qarşıdan bayramımızı təbrik edirəm və hesab edirəm ki, bu bayramdan qürur verici başqa bir hadisə ola bilməz. Bu bayram bizim əbədi yaşar bir bayramımızdır və təbii ki, hər xalqın tarixində acılı çətin günlər də var. Ancaq nə gözəl ki, Azərbaycan Respublikasının prezidenti Zəfər Ali Başkomandan bizim ordumuz, bizim hər əskərimiz bizə bu bayramı qismət etdi və biz bunu qeyd etdik. Hamınıza uğurlar arzulayıram, çox sağ olun.
Salamlar, saygılar. Biz bugün yap deyip, bugün Nərim Xuraman xanım buradadır. Bugün həm təltif olunda, həm zəfər günlərimizdir. Belə deyək ki, yap günü, Türk dünyasında demək olar, Azərbaycanlılar ən sevinç günlərdir. Bir bugün nəyə görə nə söhbətiniz var, bir də bugünün tədbirinə görə nə oldu və təltif nəyə görə idi, buna görə söhbətinizi buyurun. Bütün Azərbaycan xalqımızı, bütün Türk dünyamızı salamlayıram. Bugün biz deməli 8 noyabr Zəfər Bayramına görə hazırlanan Nərmanov rayon Yeni Azərbaycan Partiyasının təşkilatçılığı ilə ərsəyə gələn gözəl bir tədbirdə olduq. Bayram münasibəti ilə keçirildi bu tədbir. Çox gözəl tədbir oldu. Bizim zəfərimizlə bağlı söhbətlər etdilər. Demək Nərmanov rayon Yeni Azərbaycan Partiyasının sədri Samir bəy gözəl söhbətlər etdi və eləcə də bu məclisdə şəhid ailələri var idi, bizim qazilərimiz var idi. Mən bu bayramı, bu günü neçə illərdir mən təkcə nəinki mən bütün xalqımız gözləyibdi. Ona görə də mən bugün bu gözəl gün münasibəti ilə, zəfər günümüz münasibəti ilə bütün xalqımızı təbrik eləyirəm, Azərbaycan xalqımızı təbrik eləyirəm, Türk dünyamızı təbrik eləyirəm. Allah xalqımızı qorusun, Allah millətimizi qorusun, Allah dövlətimizi qorusun, Allah bizim Ali Baş Komandanımızı, Allah qardaş Türkiyəmizi qorusun, Allah bütün müsəlman aləmini qorusun. Amin inşallah, amin inşallah. Çox sağ olun gözəl söhbətləriniz üçün. Mənsur Səmədi, Bakı şəhərindən Az News TV. Təşəkkürlər, çox sağ olun.